Elfes Bey'in özünün sözü olmasın. Tankın topun kabağında duran dubinkalar altında inlemeyen halk cephesinin ekser kralları pul kabağında dayanabilmediler. Benim gözümün kabağında pul zembilde gelirdi, kalkırdı prezident aparatında Panasonic'in otağına. Benim gözümün kabağında. Benim gözümün kabağında İsa Qəmbərin girdim otağına, pul böyle tığla zadla yığılıb üçüncə. Ali Səvədin sədri kimi. Ne kadar gerek adamı haqqı itirə ki, haqqı itirə ki, Ali Səvədin sədrinin otağında pul bura kadar yığılıb ifadəsini işlədə bilər. Yəni bunun üçün də başqa şey lazımdır. İndi sizə bircə söz deyim, Gülağa Bey. Bak buradan İsa Qəmbərə müraciət edirəm. Yalan deyirəmsə kişi də çıxıb deməsə ki yalan deyirsən. Sən kişi dörsən ki burdan ona deyirsən. Onun öz böz deyə bilməz. Sən kişi özünsən. Özün özünə cavab de ol. Sən də özünə cavab de ol. Mən sən İsa Qəmbərə danışdım. Yox, sən mənə qəti elə danış. Səndən danışa bilərəm. Sən kimsən ki İsa Qəmbər? Sən danışa bilməzsən. Sən kimsən? İsa Qəmbər kimdir? Sən özünü kişiliklə danış. Sən niyə deyirsən ki İsa Qəmbər mənə cavab verdi? Olmaz axı belə ifa. Belə ifadə olar. Birincisidir. Hanım mən demedim, o dedi. Mən dedi. Deyən ki, sən kişidir, çıxsın desin ki yalan deyir. İfadəyə bak. Yalan deyirəmsə çıx deməsə kişidir. İsa Qəmbər, məhz belə adamları, mən də belə adamları məşhurlaşdırmaq istəmirəm. İsa Qəmbər, mən bilsəyim qabaca. Sən kimsən məni məşhurlaşdır, sən özü kimsən ki? Mən kimliyimi çox Azərbaycan xalqı yaxşı bilir. Olar ki, məni Azərbaycan xalqı yaxşı tanıyır. Və yaxşı bilir ki, mən kimləm. Mən alim kimi, aliməm. Alim kimi alimem, siyasetçi kimi siyasetçiyem. Ben hakikati diyen, ben Məmmədəmin Rəsul Zahidin isminin davamçısıyam. Sen kimsin? Gülağa Bey, buradan bir de deyirəm. Mən yeri gələcək İsa haqqında da söz deyəcəm. Arif haqqında da deyəcəm. Başqalara da deyəcəm. Xahiş edirəm onu müdaxilə eləmə. Beş kəsin əvəzinə də olmaz. Onlar etikadan çıxmamaq şərtində. Mən sənə söz verdim. Üzr istəyirəm. Ki sizə mən də etikadan çıxmaq şərtində deyim. Mən etikadan çıxmıram. Mən deyirəm ki, yalan deyirəmsə çıxsın deyirəm ki, yalan deyirsən. Üzr istəyirəm. Siyasi ifadələr. Və soruşdum da Kisa Bey, bu nədir belə? Bir dəqiqə üzr istəyirəm. Siyasi ifadələr işte. Və söz buyurdu. Fribaltika'da tedbir olacak. Ora külli miqdarda pul lazımdır. İş görürük. Bundan ötürü bankdan demişim getirip pul. Mən deyə bilmərəm ki bu pul doğrudan Fribaltika'ya gedirdi. Yorda kiminsə hesabına gedirdi. Mən ona göre derim ki sözümü qoy axıracan deyim qutarım. Gör nə deyirəm. Yəni o zaman bircə dənə faktı deyəcəm. İndi istəyirsiniz xoşunuza gəlsin siz gəlməsin. Bu da faktı. Buyurun sizə nə qədərsin sənədləri çıxarıb göstərərəm.